Hatta uçuruğu uçtuğumuz yerde kapitan dedi ki 15 dakika mı? 15 dakika olarak uçuruğu. Bu dediler ki texniki sebeplerden dolayı Aktau şehrine yeniden geri dönmüş. Deyirsən uça bilmirik. Sabah da Moskvada toyum var. Nə tər olacaq, necə olacaq bilmirəm. Çaba deyəm buradakı toya qalacaq. Deyirsən sabah da buradakı toya qalacaq. Utanmırsan. VIP'de gəlib uzanarlar. Qayniş. Deməli samolyotda uçuruq. Uçduğumuz yerdə kapitan dedi ki 15 dəqiqə mi? 15 dəqiqə olaraq uçuruq. Bizi dedilər ki, texniki səbəblərdən dolayı Aktau şəhərinə yenidən geri dönmüş. Deyəsən uça bilmirik. Sabah da Moskvada toyum var. Nə tər olacaq, necə olacaq?